44 gün davam edən vətən müharibəsi nəticəsində torpaqlarımız mənfur düşməndən xilas edildi. Torpaqlarımızın işğaldan azad edilməsində canlarından keçən Azərbaycanın vətənpərvər oğullarından biri də Muxtar Qasımlıdır. Bu günlərdə sosial şəbəkələrdə yayılan görüntülər izləyiciləri kövrəldib. Belə ki, Muxtar Qasımlıya məxsus ayaqqabıda xarı bülbül yetişdirilib. Şəhidimizin xatirəsi xarı bülbüllə yad edilib. Qeyd edək ki, Muxtar Əlioğlu Qasımlı 23 fevral 1993-cü ildə Bakı şəhərində anadan olub. 27 oktyabr 2019-cu ildə fitness üzrə Azərbaycan çempionu adına layiq görülmüşdür. Oktyabrın ikisində Füzuli döyüşlərində qəhrəmancasına şəhid olmuşdur. Bakı şəhəri Qala qəbirstanlığında dəfn olunub.